Biz bu videoda spirtlərin təsnifatına və adlandırılmasına baxacağıq. Yuxarıda bir, solda isə bir alkil qrupun var. Sağ tərəfdə isə hidroksil qrupu adlanan OH-ım var. Gəl spirtlərin təsnifatına baxaq. Əgər OH-ın birləşdiyi karbon alkil qrupundakı digər karbona birləşibsə, bu birlik spirt adlanır. Buradakı karbon 2 karbona birləşib. Buna görə də o ikili spirtdir. Sağdakı bu karbon digər 3 karbona birləşibsə, deməli o üçlü spirtdir. İndi isə spirtlərin adlandırılmasına baxaq. Bəzi sadə molekullarla başlayacağıq. Bu cür bir molekulum var və beynalaxq nomenklaturadan istifadə edərək adlandırmaq istəyirəm. OH-a mümkün olan ən aşağı rəqəmi vermək üçün karbon zəncirini nömrələyirəm. Ona görə də bu karbon 1, bu 2, bu isə 3 olacaq. Burada OH olmasaydı bu üç karbonlu alkan, yəni propan olacaqdı. OH olduğu üçün bu spirt olacaq. Spiritlərin sonunda ol şəkilçisi olur. Buna propanol deyəcəyik. Adını da yazaq. OH birinci karbondan çıxdığına görə buna 1-propanol deyəcəyik. Bu spirti necə təsnif edərik? OH-un birləşdiyi karbon bir karbona birləşib. Deməli, bu birli spirt olacaq. Beləliklə, bir propanol birlik spirtoldur. Buna oxşar başqa molekula baxaq. Yenə 3 karbon var, amma bu dəfə OH ortadakı karbonun üstünə qoyduq. Yenə nömrələyəcəyik. Aha. Bu karbon 1, bu karbon 2, bu karbon isə 3dür. Bu 3 karbondan ibarət spirtdir. Həmçinin propanol adlanır. Fərq odur ki, bu dəfə hidroksil qrupu başqa karbonun üstündədir. Elə deyilmi? O 2-ci karbonun üstündədir. Onda beynaxaq nomenklatura adlandırılmasında 2-propanol yazacaq. Bu həmçinin izopropanol spirtidir. İkisi də eyni şeydir. Ancaq 2-propanol daha yoğun beynaxaq nomenklatura adlandırılması olacaq. 2-propanolu necə sinifləndirərsiniz? Yenə OH-a birləşmiş karbonu tapırıq. Budur. Həmçinin karbon neçə karbona birləşib? 2 karbona birləşib. Ona görə də bu ikili spirtdir. Birli və ikili spirtlərə aid nümunələrə baxdıq. Gəlin biraz daha çətin adlandırılma nümunəsinə baxaq. Çox radikalları olan böyük molekul çəkək. Bura OH yazaq və bunun kimi bir şey edək. Sonra davam edək və bunu da edək. Bu molekul üçün bütöv beynalaxq nomenklatura adı verin. İlk öncə OH daxil olan ən uzun karbon zəncirini tapmalısınız və OH-a mümkün olan ən kiçik nömrəni verməlisiniz. Bu o deməkdir ki, siz buradan başlayacaqsınız. Bu karbona nömrə 1 verin. Əgər bu karbon 1-dirsə, bu 2, 3, 4, 5, 6, 7 olmalıdır. Beləcə bizim 7 karbondan ibarət spirtimiz var. 7 karbona olan spirt heptanoldur. Bu cür davam edib adlandıra bilərik. Burada kifayət qədər boş yer saxlayın. Beləliklə heptanolumuz var. Bilirik ki, OH 2-ci karbondan çıxır. O zaman buraya 2-heptanol yaza bilərik. Keçək digər radikallarımıza. Bəs halqamızdan çıxan şey nədir? Bu 3 karbonlu olan alkil qrupudur. Yəni propildir. Bizim 3-propilimiz var. Bura 3-propil yazaq. Başqa nəyimiz var? 5-ci karbonda 2 radikalımız var. Burada xlor qrupumuz var. Burada isə metil qrupumuz var. Xlor metildən əvvəl gəlir. Metili bura yazaq. 5-ci karbondan çıxdığına görə 5-metil olur. Həmçinin 5-ci karbondan çıxan xlor qrupumuz var. 5-xlor. Tam burada belə olmalıdır. Hər şey ardıcıllığa uyğun olmalıdır. Beləcə bu molekul 5-xlor, 5-metil, 3-propil 2 heptanol oldu. Bəs tirokimya daxil olan suallarda necə olur? Tirokimyaya aid olan nümunəyə baxaq. Başqa bir zəncir çəkək. Tutaq ki, bunun kimi bir şey çəkdik və bizdən uzaqlaşan bir OH qrupu çəkək. Bunu da bizə doğru çəkək. Bu molekulun beynalaxq nomenklatura adını tapaq və tirokimyanı da daxil edək. Yenidən OH daxil olan ən uzun karbon zəncirini tapırıq. OH-a mümkün olan ən kiçik nömrəni verməliyik. Bu alkil qrupları halogenlər və cüt rabitələr kimi şeylərdən üstündür. Sol tərəfdən başlayırıq. 1 2 3 4 5 6 7 8 və 9. Bizim 9 karbonu olan spirtimiz var. Bu nonanoldur və OH 3-cü karbondan çıxır. Deməli bizim 3-nonanolumuz var bunun kimi 3-nonanol. Bəs digər radikallarımız nələrdir? 6-cı karbonumuzda 2 karbonlu olan radikalımız var. Bu etil qrupudur. Davam edib etil yazaq. Burada devis qoyaq. Beləcə bizdə 6-etil 3-nonanol var. İndi isə stereokimiyasına baxmalıyıq. Əgər suala tire qoyurlarsa, stereokimiyaya da baxmalısınız və bu mütləq Konfiqrasiyaları beynaxaq nomenklatura adının əvvəlinə qoyursunuz. Gəlin 1-ci, 3-cü karbonun iştirakimiyasını tapaq. Bu karbon bizim xiral mərkəzimizdir. Yenə də birbaşa xiral mərkəzi ilə əlaqəli atomlara gedirsiniz. Beləliklə bu karbon, karbon, oksigendir. Xirallıq mərkəzimizdən çıxanda görürük ki, bizdə hidrogen də var. Beləliklə bu ən aşağı prioritet olacaq nömrə 4 olacaq. Oksigenin atom nömrəsi daha çoxdur. O isə nömrə 1 olacaq. Sağdakı bu karbon üçün daha uzun zəncir var. Bu nömrə 2 olacaq. Bizdə nömrə 3 var. Hidrogen isə nömrə 4 olacaq. Əvvəlki videoda göstərdiyim kiçik bir fənd var. Hidrogenə fikir verməsəniz, bu şəkildə fırlanacaq. Sanki saat yönünün tərsinə dolaşırsan. Beləliklə S kimi görünür. Ancaq bu yan aşağı prioritet qrupu sizə doğru çıxır. Buna görə fəndi xatırlayın. Əgər bu üçü S kimi görünürsə, onu geri çevirin. R er olmalıdır. Karbon 3-də mütləq R er konfiqurasiyasına sahib olmalıdır. Bura 3 R er yazaq. Və sonra karbon 6-dakı mütləq konfiqurasiyanı düşünməliyik. Karbon 6 da digər xiral mərkəzdir. Buna 4 fərqli radikal birləşib Bu karbona bağlı bir hidrogen də var. Bizdən bu şəkildə uzaqlaşır. Və ən yüksək prioritetə baxaq. Budur, soldakı bu zəncir ən yüksək prioritetə sahib olacaq. Ən çox karbonu var. Burada bir oksigen var. Buna görə mütləq ən yüksək prioritet olacaq. Burada sağda daha çox karbon var. Yenə də siz prioritet təyin etdiyiniz zaman bu ən yüksək olanı alacaq. Bu isə 3 olacaq. Yəni bu dəfə 1 2 3 saatın tərs istiqamətində fırlanacaqsınız. Ancaq ən aşağı prioritet qrupunuz, yəni buradakı hidrogen sizdən uzaqlaşır. Bu əslində S. Yəni saat yönünün əksini olacaq. Beləliklə 3R 6S olacaq və bucür sürətli keçdim. Əgər bu sizin üçün biraz çox sürətli idisə, Geri dönüb mütləq konfiqurasiyalar haqqında əvvəlki videolardan bəzilərini izləyə bilərsiniz. Yaxşı. Gəlin siklo spirtlərə baxaq. Halqa sistemləri. Halqada 6 karbon olan spirtə baxaq və buradan belə çıxan OH var. OH'sız 6 karbonlu sikloalkan adlandırırıq və bu spirt olduğundan bunu yalnız sikloheksanol ilə dəyişdiririk. Çox asan nomenklaturadır bura kə mehtiyacınız yoxdur. Amma bura bir yaza bilərsiniz. Əgər daxil etməsəniz belə nəzərdə tutulur. Bu sikloheksanoldur. Bəs iki hidroksil qrupu olan halqa necə olardı? Gəlin deyək ki, stereokimiyada əlavə edirik. Deyək ki, bizdən bu şəkildə uzaqlaşan bir OH var. Əgər belə bir situasiyadasınızsa, yəni eyni molekuldə iki OH varsa, ön hissəcik di olur və əslində dioldur. Adlandırılma sikloheksan molekuluna əsaslanır və sonra sikloheksandan dərhal sonra diol qoyursunuz. Di iki deməkdir. Bu iki spirtin halqada harada olduğunu dəqiqləşdirməlisiniz. Davam edək və halqanı nömrələyək. Deyək ki, bu karbon 1-dir. Bu isə karbon 2, karbon 3 və karbon 4-dür. 1-ci və 4-cü karbonlarda spirtimiz var. Bura karbon 1 və 4 yazaq. Bu iki spirt bir-birinə keçir. Biri sənə doğru gəlir. Biri səndən uzaqlaşır. Davam edib trans-1,4-sikloheksanol diol yaza bilərsiniz. Bu yaxşı beynalxaq nomenklatura adıdır. Digər spirt növləri sikloheksan halqasının əvəzinə benzol halqasına sahib spirt ola bilər. Pirabitəsini bu şəkildə qoyuruq. Əgər burada bir OH varsa, bu spesifik növdür və fenol adlanır. Bu molekul fenol adlanır. Həm də molekulun bu hidroksibenzol hissəsini bir çox təbii məhsulda görəcəksiniz. Bu xatırlanması vacib bir molekuldur. Gəlin davam edək və halqaya nə əlavə edək. Burada fenolumuz əsasdır. Davam edək və bura brom yazaq. Bu molekulu necə adlandıraq? Molekulun əsas hissəsi fenol molekuludur. Bu şəkildə fenol yazaq və indi isə nömrələyəcəyik. Bu karbon 1 olmalıdır. Radikalımıza mümkün olan ən kiçik rəqəmi verməliyik. Bu karbona nömrə 2 verəcəyik. Yəni brom 2-ci karbondan çıxır. Əslində çətin deyil. Yazmalı olduğunuz şey 2-i bromdur. Beləcə bu 2-i brom fenoldur. Beləliklə bu spirtlərin və xüsusi spirt növü olan fenolların adlandırılmasıdır.